Bu gün elə bir hadisə baş verib ki, ayda ildə bir dəfə rast gəlinir. Dünyada ay tutulub. Daha ətraflı əməkdaşımızın sujetini izləyək. Bugün yer əhli 2014-cü ilin ilk ay tutulmasını gördü. 3 saat 35 dəqiqə davam edən proses Bakı vaxtı ilə saat 10:58-dən 14:33-ə qədər yaşandı. Tutulma Avstraliya, Sakit Okean və Amerikada müşahidə olunub. Rusiyanın Vladivostok ərazisində yaşayanlar da ay tutulmasının bir hissəsini müşahidə edə biliblər. Ay tutulması mütəmadi müşahidə olunmur. Bu, tarixi hadisələrdən biridir. Ancaq təəssüf ki, ayın narıncı rəngə boyanmasını Azərbaycan əhalisi müşahidə edə bilmədi. Elə bu, mənə də nəsib olmadı. Gündüz baş verdiyinə görə və ay üfüqdən aşağıda olduğuna görə, yəni ay hələ doğmamışdı, onu biz müşahidə edə bilməzdik. İlin ilk günəş tutulmasının məhz aprelin 29-unda gerçəkləşməsi proqnozlaşdırılır. Bu ilin oktyabr ayında isə ikinci ay və günəş tutulmaları olacaq. Təəssüf ki, ulduzların şıltaqlıqlarını seyr etməyi sevənlər həmin tutulmaları da müşahidə edə bilməyəcək. O ki, qaldı insanların belə tutulmalara inamsız yanaşaraq səyahətlərində hər hansı problemin yaranacağına ehtiyatlanmağına, astrofiziklər deyirlər ki, bu cür təşvişlərə ehtiyac yoxdur. Psixoloji durumu ola bilər ki, zəif olan insanlarda o özü bir psixoloji sarsıntı keçirə bilər. O birbaşa tutulma o insana təsir eləsin, bu mümkün olan şey deyil. Ümumiyyətlə, ay və günəş tutulması zamanı təbiət hadisələri, xüsusən də zəlzələlərin aktivləşməsi ilə bağlı əhali arasında gəzən söz-söhbətlər də əsassızdır. Yeraltı təkanlar günəşdə tac atılmaları zamanı yaşana bilər. Fərqanə Qurbanova, Etibar Qurbanov, Space.